Bismillahirrahmanirrahim. İmam Aleyhisselam buyurur: İnne asaba thawbaka min el kelbi rutuba. Eğer sen paltarı itten rutubet kesipse, rutubet, faksilhu yuha min yeri. Ve in massahu caffan, eğer guru guru değilse, fa asubba aleyhi el ma, on yuma, sadece su tutuyor. Müstehab emirdir, vacib emirdir. Bir de diye soruştular, it hakkın anil kalbi, yaşrabu minel ina, sudan içir, kabdan içir. İmam Ersen buyur, iksel el ina, o suyu günah. Bu rivayet devlet edilir ki, it necisti ve onun ağzı suya deyipse, o su necisti ve o kabda necisti. Çünkü diye, iksel ina, değil mi, suyu tolla, diye, kabı yüginan paçı. Bu rivayet ona devlet edilir. Yani itin dili de değmese kaba, itin dili değil suya, o su mutenedis olur. Bu rivayet ona devlet edilir ki, gelirsin mutenedis olur. İtin ona değmeyine, gelirsin. Bir rivayette var ki imam buyurur ki innehu hakikaten it ricsun necis, ricsun necisti la yetavalla bi favlihi, onu artık inan yani her dili deyip dastımız almıyorsun ve la yeşrab ve içme ve la yeşrab, içilmesin onun suyundan illa yakuna havdan kabira, ama bir de oysa böyle havuz değil, o neyim yoktu, havuz el Arap sözü yusta kalmıyor, orada su götürsem var neyim yoktu, çünkü böyle kürrü değil, it onu necis elemez. Donuz, imam Kazım Aleyhisselam'a soruştular donuz hakkında, an hınzır şaraba minnayn, içip kabdan keyfe yasna'u bihi, nece eliyeyi o kabı yuksalu sab'a marrat. İmam Aleyhisselam buyuruyor, 7 defa mı pakiliyor pişin sinnavur, sinnavur pişi demeydi onun besinize. İmam Sadık Aleyhisselam buyurur, İmam Ali'nin kitabında okuyacağım, o vakti İmam Ali'nin kitabı hazır idi İmam'ın yanında ve orada rivayet derdi dedi İmam Ali, yani biz öz başımıza da oluyor İmam Ali'den, o da peygamberden yazdırır onu, yazıp İmam Ali dedi innel hırra sab'u. Deyir pişik, İmam Aleyhisselam bu kitabında pişik yırtıcı hayvandı. Yani eti haramdır, bildi onu. Ve la ba'se bi surihi, ama onun ağzara değilse ya kuyruğa değilse, yaş yaş olsa ona ev yoktu. Ve inni la astahi min Allah, ve ben utanarım Allah'tan, imam deyir. En ada'a ta'aman, ki yemeği kötüm tutulayım. Niye göre? Le'annel hır ekele min olur. Çünkü oradan pişik yiyeyim. Ben utanarım onu. Ben de götürüm onu yiyeyim. Hiçbir şey yok. Ve ruviya, rivayet olunup ki pişik ehl-i beytdendir. Estağfurullah, masum ehl-i beytim. Yani ehl-i beyt, evin ehlindendir. Senin heyvanındır, ev ehlidir. Ve yetevazza min su'riha. Ve onun ağzı deyen kabdan dastamaz alın. Hiçbir şikayet, hatta dastamaz almıyorlar. Bir rivayette de var ki, yani kafirin su'ri. Su'rasında bir şey, mesela ya parmağı, ya kuyruğu, ya ağzı, ya dili deyip su'un içine. Buna o suya diller su'r artık. Veyahut onun ağzından su çıxdı. Tökülür üstüne mesela pişiğin ağzından. Ya itin mesela yurdu, tüzeye tökülür, şalvar var. Ona dediler su or. Ya itin yaş kuyruğu değdi üstüne böyle de. O öyle bir şey. O yaşlık. Ya itin mesela kuyruğundan yaş tökülür üstüne. Kuyruğu değse hiç. Daha o zatı necisti, oğlu pravarı necisti. Ama o suyu dökülür üstüne necibes. Sohbet ondan gelir. Bu hükmü şarkıydı bu. Her bir şeyi diyemem ki filan şeysi filan şey necis eledi. Yani bu virüstür, bakteriyadır. Bu necaset söhbət edir. Burada diqqət-i fəlsəfi də lazımdır. Sadəcə olaraq şərqdən, göydən məsələn səs gəlməlidir ki, məli o nədir? Nəcisdir, bu pakdır. Əgər göydən bir xəbər gəlməsə, heç bir şey dünyada nəcis ola bilməz. Yəni hər şey pakdır. Çünki nəcasət özü yəni hökmdür. Və hökm də göydən gəlməlidir. Əgər gəlməyibsə, deməli hər şey nədir? Pakdır. Və yaxud hər şey nəcisdir. Əgər göydən hökmələrimiz gəlməsə, hər şey nəcisdir. Məsələn, bir də kulliyyət Allah qərar verir. Hər yer əli vurdun, yox. Ta ki, göydən bir dənə xəbər gələr ki, filan şey pakdır. Ha, bu da belə şeylər yoxdur. Sadəcə olaraq bir-iki də şey gəlib, nəcasət barəsində. İmam Əleyhissalam buyurub, indi bir kəsəcək su'rul kafir. Kafirlərin, su'rul kuffar, kafirlərin, yəni, rütubəti. Su'rul Sadiq Aleyhissalam, İmam Sadiq Aleyhissalam soruşuldu. Min su'ril Yahudi ve Nasrani. Yahudi ve Nasrani'nin su'ru hakkında. Feqala la. Yani yok. Bir hadis de var buyurur. İnnahu İmam Sadık Aleyhisselam. Keriha. Hoşu gelmezdi. Dikkat edin bu söze. Keriha. Hoşu gelmezdi. Su'ra veledi zina. Veledi zina'nın su'rundan hoşu gelmezdi. Yani deyin kim gibi vardı mesela. Vel Yahudi ve Nasrani. Yahudi ve Nasrani. Vel Müşrik. Müşrik. Bütperest, müşrik. Hoşu gelmezdi onun sorununa. Ve kullu men halefel İslam. Ve herkes ki İslam'la muhalefti. İslam dinine muhalefti. Namaz inkar edildi mesela. Mesela İslam dinine namazı düşünür.
Ve kan eşeddü zâlike indehu ve bundan en pis imamı yanında nedir? Su'rul nasibdir. Su'rul nasib, nasibini su'rul. İndi görək bir rivayetle biz istinbat elə bilərik mi bütün kafirlər nəzisdir? Əvvəla burada rivayetdə deyir kərihə, xoşu gəlməzdir. İkinci bu da vələdüzünadır gətirir. Vələdüzünə pakdir nəzisdir zatı? Pakdir. Pəs onu gəl vələdüzünə çəkinək. Yahudi necə? Çox rivayetdə var ki pakdirlər. Zatı çünki kitablar var. Nəsran necə? Çox rivayetdə var. Rivayetlər çox da olan var ki pakdir. Sadəcə olaraq deyir olan qablarını yemək yemir. Yəni çünki onlar şərab içirlər, xinzir, donuz əti yeyirlər. Bəs gələk bunları nəcis eləyəsən? Sonra deyir müşrik. Niyə məhz bunları nəcis eləmirsən? Vələ cünnanı, vələ yahudunu, vələ nəsranı, amma müşrik etsən nəcis? Gələk başqa bir dəlil olsun müşrik nəcisdir. Və kullu mən xaləfəl İslam, hər kəs ki xilaf edirdi İslamla. Düzdür? Vələ cünnandan çəkinmək vacibdir? Yox. Yahududan vacibdir? Yox. Nəsrandan vacibdir? Yox. Başqa rivayət gəlir burada. Və niyə bir dənədir rivayət? Çox deyir. Məsələn, hər bir müşrik nədir? Kafirdir. Bütpərəst kafir, şey, nəcisdir daha doğrusu. Niyə bir dənə bir rivayətdir? Üstəlik burada kərihə deyir. Yəni, xoşu gəlməz imamın. Bəli, sonra da deyir ki, bunların ən pisi nədir? Nasibidir. Nasibi də ayrıca rivayətlə təxsis olunub. Bu kərihədən təxsis olunub. Yəni, məşruh sözündən. Məşruh düzdür. Rivayətdə o demək deyir ki, məşruh gəldir, şeydir, yəni məşruh yox. Harama da istifadə edilməli. Ancaq burada kərihədən da artıq haram çıxa bilməz. Niyə? Çünki vələdüzuna gəlməz ola. Yahudu gəlməz ola. Diqqət edirsiniz. Onsun qalır o bizə. Biz dəqiq istinbat edə bilmərik ki, bəli, hər kəs ki İslamla müxalif oldu, nasibdən başqa o nəcisdir. Amma nasibi niyə bəs nəcis edilirik? Çünki rivayətdə var. Ayrıca rivayətdə var. Burada şeyx aşağıda deyir ki, varuviya ma yunafihi. Rivayət olunub bu rivayətlərin ziddi. Yəni, nəsrani pakdir, vələdüzünə pakdir, yahudi pakdir. Müşrikin pak olmağı barəsində mən rivayət görməmişəm sözünə sıxıq. Hərçənd ki, dəqiq dəlilim yox ki, müşrik nəcisdir. Belə dəlil də görməmişəm ki, müşrik nədir pakdir. Belə dəlil mən görməmişəm. Yəni, o dəlil mən görməmişəm ki, rivayət də var pakdir. Ehtiyat edirik, çəkinirik. Amma hökum verəsən, deyəsən Allah deyib nəcisdir, bu artıq nə oldu? Bu oldu, artıq fətva bi qeyri ilm. Yəni, elmsiz fətva vermək. İnsan ehtiyat edilmədi. Bəli, bir rivayət də var, bir həmin də var, şeyx deyir ki, o şeyxdir ha bu, çünki ixbaridir bu, ona görə belə deyir. Ehtiyat edilir bu. Hətta vələdüzünağı da, yahudini də, nəsrani də şey bilir, napaş. Ona görə şeyx deyir ki, bu da, o rivayət der ki, həmin olunub olan paşlığına, deyilib olan paşlığı barəsində, bunlar hamısı təqiyyədir. Dikkat edirsə, ixbaridə bu şey çətindir. Kafirlər hamısında nədir nəzistir. Su'rul ət-yar. Quşların artığı. Quş gəldi, su içdi. İmam Sadiq Əsən buyurur. Fadlul həmama və dəcaca. Göyərçinlə toyuğun fəzli, yəni artığı. Nəcisidir mənə burada? Artığı deyir. Sən su içdi, artığı qaldı. Və yaxud çimdi orada, artığı qaldı. Onda dedilər su, fəzl. La bəsə bihi. Eybi yoxdur onun. Yəni pakdır. Eybi yoxdur yəni nə? Yəni nə? Yəni pakdır da, o mənası odur. Və deyir, o bu su quşlardamsın. Kullu ma ukilə ləhmuhu. Hər o şey ki, bu da qaydadır hədisdir. Baxın, hər o şey ki, onun əti yeyilir, halaldır yəni. Fətəvadda min su'rihi və şərəb. Onun artığından içkinən su iç və dəstəmaz al. Heç bir müşkülü yoxdur. Bir hədisdə var, imamdan soruşurlar bir su haqqında ki, orada baz, yəni yox şey edirlər. Balaca qartalı oxşan bir quşdur. Av saqar, saqar da şahin quşu. Av uqab, yəni qartal. Nə yiyib? O sudan içib. Biz də bilirik ki, qartal nə yiyir? Leş yiyir. Leş də nədir? Mındardır. Bəs onun ağzında da həmişə? Həmişə mındardır onun ağzı, düzdür. Amma imam deyir, belə deyir. İmam deyir, nə deyir? Kullu şeyin minəttayir. Quşlardan hamısı. Yutavallahu dəstəmaz alınacaq. Min mayi yaşrəbu minhu. O şeylə, o sudan ki, ondan içib o quş. Baxmək ki, onun nədir? Ağzı deyib, meydiyə. Quş ovlayır o, qanlayır, ağzı qanlayır. Ha, indi, bunu dedi, dedi. İndi gör nə deyir? İlla istisna qoyur. İlla ən tərafi min qarihi dəmə. Bir əşərdə istisna qoyur. Ağzında dimdiyində gördün qan, batdı suya, o qan onu nəcis edir, onun dimdiyi yox. Ay nə oldu? O içə bilməzsə. Fə in rəaytə fi min qarih dəmə, əgər onun min qarında dimdiyində, yəni ağzında gördün qan, fə lə tətəvadda min huvələ dəşrəb. Dəstəmaz alma ondan və suda içmə. İndi kəsirik hər o heyvan ki, əti yeyilmir, amma zatı pakdir. Pişik, doğuşan, tülki, canavar, qaban. Qaban pakdir, amma əti yeyilmir. Zatdan nəcis deyil. Çünki qaban ayrı heyvan, onu zayrı. O da gəldi, su içdi orada. Ya gəldi, bir də balaca hovuzda, qəlil hovuzda çimdi.
Ya keçdi oradan. No necisdir ya yox. Oradan su içə bilərsən, dəstəmaz ala bilərsən. No deyəcək. La bəsə, İmam Sadıq Əsən buyurur. Ey, yoxdur. Əntətəvalluğa dəstəmaz alasan. Min ma şərəbə minhu. O sudan, içib onun sudan. Ma, hər o şey ki, yukəlu lahmuhu. Hər o şey ki, orada içib o heyvan ki, o əti nədir, yeyilir. İmam Əsən buyurur. İnnəhu kamnə yəkrahu. İmam sevməzdi. Dikkat edəyiz. Sevməzdi. Nəyi? Sura kulli şeyin la yukallahmuhu. Her o şeyin suru ki o neti yiyilmiyor. Sevmezdi. Burada haramla çıkmış. Kulli şeyin yeçterru. Her şey ki göğüşeyir. Her şey ki göğüşeyir. Ha. Göğüşeme yanına veyahut bir mena var. Kusur soru tezden yiyir. Deve belə deyip. İneyi belə nemle at belə. Her şey ki yeçterru. Fesu'ruhu halal. Onun suyu halaldı yani ağzına dökülen su. Veya onun içtiği su paşti halaldı. Ve li'abuhu halal. Ağzının suyu da halaldı yani paşti. Bazı vaxta halal paş manasını gelemez. O irtibatın özünde bırakıyor. Bir hadis de var. İney koyun el-bagara vashat vel-ba'ir ve deve. İney koyun devenin on artık kaldı sudan. Onun suyundan içmiyorlar ve dastamaz da almıyorlar. Ha, indi gelir insanın necisin. Yalnız ve yalnız insanın arkasından çıkan necisi yiyen heyvan. Yani ancak o. Mesela bir de toğdu itin necisini yiyip. O ondan tüy olmaz, mındarlanmaz. Ve balıklar da itin necisini atıblar. Ondan tüy olmaz. Ama insanın necisini yedi artık o paşlamak lazımdır. Necə? Üç gün mesela toğdu, neçə gün oldu, saklayacağım. La ta'kulu luhumel cellale. Yemeyin cellale heyvanın ətlərin. İmam Əl-Sinan var. Fəin əsabəkə və əgər sənə deysə min araqiha onun araqından yan tərindən fəxsilhu onu yu. Əmr yumaq əmr elə yandan yan nədirsə onu görüyor. Bəs bu da bəzən ləkə azı dəviyə aiddir. Dəvə də var. Amma babı da var bax. Cəllalə heyvan ətləri yemir. Cəllalə tək dəviyə aiddir. Ümumi gətirib burada. Dəvə də orada istisna ilə bayrıca. Bəli bir dəfə yiyib nədirsi yox. Nədirs yeməyə adət eləyən. Ona cəllalə sifəti gələk gələ. Bax burada usul elmi kömək eləyir adama. Usul elmi belə şeylərdən danışır. Meyvə verən ağası yanına meyvəsi yoxdur ama verəcək. O da aiddir. Və yox indi əkmirsən ama meyvə verən ağazdır. Hayır bundan meyvə çıxacaq 5 ildən sonra. Orada deyib bövl eləmə, qayıt eləmə, tualetə getmə. Ona da aiddir o. Ha, deyib burada gəl. Əqillə dur fikirləşəsən artıq. Əqillə belə fikirləşəsən ki burada deyir əl-cəllalə. Nəcis yiyən. Yəni bir dəfə yedi getdi. Yo, bu yiyəndir. Buna bu sifət gəlir. Sifət nədir? Yəni onda şey var. Bir var hal. Hal nədir? Gəldi bir kişi gülə-gülə. 2 saatdan sonra da mümkün çıxıb getdi. Gülmür heç. Amma gəldi gülən kişi. Yəni nə həmişə gülən kişi. Bu sifətdir. Bu sifət nədir? Halla fərqi var. Cəllalə sifətdir. Hə? Cəllalə sifətdirsə bu gəlir onda həmişə olsun. Yəni adət eləsin. İndi teyvandır bir iki dəfə yiyib, cəllalə olmayıb, ondan da ehtiyat eləqinəm. Sən kim deyir ki, ehtiyat eləməlidir? Dəvədə var istisna olub rivayətdə, burada kulli gəldi, mənə hər heyvana aiddir. Şeyx aşağıda deyir ki, əqulu, mən deyirəm bunu ki, bu həm də əti yiyilməyən heyvana da aiddir. O da əgər nəcis yisə, diqqət eləyin ha, nəcis yisə, onunla nəcisi nədir, tərin nədir, nəcisi. Şeyx burada öz rəyin gətirir. Yəni hansı rivayətdən burası var, mən belə rivayət görmürəm. Suqratul cunub. Cunubun artığı. Bu da müşkülü yoxdur. İmam Əlisən buyurur ki, cunubun suğurundan dəstəmaz al. Yəni, dəli dəyib suya, suğundan dəstəmaz al. İzə kanət məmunəh. Məmunən olmalıdır. O zaman ki, o, yəni bilirsən ki, bu adam əlin nəzi saxlamır. Paş adamdır. Bilir, paşlığı zədə bilir. Ondan deyir, dəstəmaz al olsun. Sonra adam neyin əsən bəs dəstəmaz almazsa o cunub insan. Əlin yusun onun qaba batmamışdan qabaq. Çünki orada şey 10 min əlməni ola bilər, bir şey qala bilər onda. Qalması da ehtiyat eləmək lazımdır. Amma hökm verə bilmərik. Hökmü qalsın kənara. Suya zatı bir şey, nədirsə olan bir şey düşəndə suyu nədirsə eləyə bilər. Barmağını məni qalıb, məni zatı qalıb. Amma barmağı yumus belə sürtmüsən, heç zat qalmayıb. Ya qan deyil, qan olub, sürtmüsən. Heç zat qalmayıb qanına. Sonra batmışsan o suya. Onu biz ehtiyac üçün deyə bilərik. Biz orada əgər fətva versin, rəy sahibi ola bilərik. Ki, onu nəcisdir deyə bilmərik. Ehtiyac üçün. Rəy başqa, ehtiyac başqa. Soruşdum, mən bir kişi haqqında ki, o kişi bövlədir və əli də bövlə dəymir bövlədəndə. Sadəcə o əlini tutur, amma bövlə dəymir. Əl yağmı sohaf elmə, onu əlini suya batıra bilər, dəstəmaza bilər oradan. Ya kimisi başqası. Nam,
tibal imam. Wine kanı cunuba. Hatta cunum da olsa böyle. Heyizli kadının su. Heyizli kadın geldi su içti koydular. Ona kasmaz alabilirsen, onu içebilirsen. Diyor ki İmam Aleyhisselam buyurdu. İşrib min su'ril haiz. İçkinen heyizlinin su'urundan. Ama vela tetevazzan minu. Ama onu destemez alma. İçün heyizin su'urundan ama destemez alma. Ağınla başka bir şey başa düşebilirsen yok. Burada hüküm, artık hükümdür. Bir kişi dəstəmaz alır taizin fəzliyle. Yani heyizli kadını su içib qoyub bura, yaparmağın basit fərqi yoxdur. Onunla dəstəmaz alır. Qala, İmam Əlisən buyurdu. İzakanət məmunətən, əgər o heyizli kadın məmunətsə, yani tahareti bilirsə, məllərin həmişə yusur təmizlisə, fəlabə əsə eybi yoxdur. Bu da bir şart. Bəs məmun olmasa necə? Məmun olmasa necə? Eləmə də yalan. Bir də hadis var ki, heyizli kadının suğurun eybi yoxdur. Ki ondan dəstəmaz alasan, əgər əlin yursa, məlum məsələ. Sıçan və ilan, onun suğuru. Soruşdum mən deyə izayə haqqında, həyyə, ilan, bəzağa, izayə elə kərtən gəldi, bəzağlı kərtən. Balazı kərtən izayə deyirlər. Onun haqqında soruşdum ki, suya düşür, amma ölmür orada. Onun dəstəmaz almaq olar, İmam Əleyhisselam buyurur, la bəsə bir, yəni eybi yoxdur. Sıçanı da soruşanda dedi ki, imam buyurdu ki, əgər içibsə sıçan o qabdan, İmam deyir ki, la bəsə, eybi yoxdur, sən onu içə bilərsən və ondan dəstəmaz ala bilərsən. İlan da həmçinin. Bir nəfər danışır ki, deyir, bir də böyük bir qab idi, ora ilan düşmüşdü və orada su var idi və oradan sonra çıxdı. O sudan mən istifadə edə bilərəm. İmam buyur ki, əgər başqa suyun varsa, onu istifadə edə bilərəm, otorla gələm. Yəqin ki, başqa bir hikmətlər var. Bir hədis də var ki, vəzəq, ki, yeşil kərdən gələn qısurundan fayda aparılması, yəni turla onu. Və həml olunub, şeyx deyir, həml olunub kərahətən, məkruhdur. Soruşdular xunfa, xunfəsi haqqını. Xunfəsi də tarakan kimi şeydir belə. Ki, düşür suya, təqavu filmay. Dəstəmaz alaq mı ondan? İmam buyur, la bəsə bihi, eybi yoxdur. Qilə fəl əqrəb, bəs əqrəb necə? İmam deyir ki, turla suyunu. Suyunu işlədim. Alıb su zəhərinə görə deyir. Hökm-i inşadı. Bir dədisi də var, sıçandan deyəndə, sıçanı artıq neçmək olar, dəstəmaz alaq olar. Bir hədisdə var Allahın Rəsulu sallallahu əleyhi və səlləm nəhy elib sıçanın fərindən nəhy elib. Yəni məkruhdur, içməyə məkruhdur. Çünki yaddaşı zəiflədir o hədislərdə. O şeyin suyu ki onun nəfsi yoxdur. Yəni nəfs sayləsi yoxdur. Yəni kəsəndə damarını ondan sıçrayışla gəlmir. Davlinlə gəlmir də bilə axır. Bir var axıcı qan, bir var atıcı qan. Deyir ki, xarab eləməz suyu, İmam Bəhrəsən buyurur. Suyu xarab eləməz. Yalnız heç bir şey suyu xarab eləməz. Nədən başqa? Yalnız o heyvan ki, onun nəfsi səhləsi var, atıcı qanı var, ölüb suyun içində o suyu xarab edəcək. Əgər kür sudursa, iyi rəngi dadlaşsa, onu da xarab edəcək. Dəyişməsə yox. Deyir ki, bir dənə imamdan soruşurlar, xəmirdir, necə su ilə onu yoğurublar? Su mütəmmütən necə suyudur, içində şey düşmüşdür. İləmiş suyudur, onu yoğurublar, nə ilə? O necə su ilə? İmam Əlisən buyur ki, onu, yəni, sat ki, o kəsə ki, meytəni halal bilir. Sat o kəsə ki, meytəni nədir? Halal bilir. Yəni, baş bilir onu. Sat onu. Yaxud deyir, xəst biləsin, sat onu, yesin. Çölə pişirəcəkdir onu. Ya pişir, sat gitsin. Çıqalı yoxdur. Bir hədis də var ki, bastırılsın, satılmasın. Birinci rivayət ki, deyir, satılsın, caizliyə həml olunub. İkinci rivayət ki, deyir ki, bastırılsın, müstəbliyə həml olunub. Yəni, vermədi, onu da verməkdə, satmır, yetsin.